bizimland.com sponsorluğu ilə təqdim edir. Salam, kanalıma xoş gəlmisiniz. Kanala aboney olub bəyənməyi unutmayın. Həmçinin fikirləriniz bizim üçün çox əhəmiylidir. Kanala aboney olub bəyənməyi unutmayın. Həmçinin fikirləriniz bizim üçün çox əhəmiylidir. Azərbaycanın 1 nömrəli mətbəx kanalı olan Fatimə Mətbəxdə kanalına abunə olaraq yeni ləzzətli yemək və bişmələrin necə hazırlandığını öyrənə bilərsiniz. YouTube-da Fatibe Mətbəxdə yazaraq yada videonun aşağısında və yuxarısındakı linkdən daxil olaraq kanala keçid edə bilərsiniz. Kanala keçid edərək ləzzətli bişmələrin keyfini çıxarın. Günün əvvəlində yaranıb biləcək problemlərə qarşı sakit olmağa çalışın. Gün asan və buludsuz adlandırıla bilməz, lakin həll olunmayan problemlər gətirməyəcək. Nəlassa əlbəttə ki, plana uyğun getməyəcək. Ancaq intuisiyanıza qulaq assanız, necə hərəkət edəyəceğinizi tez başa düşəcəksiniz. Vaxt keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Buna görə də gün ortadan sonra çoxlu xoş sürprizlər və sevinç səbəbləri tapacaqsınız. Bu dövr şəxsi münasibətlər baxımından xüsusilə həyəlverici olacaq. Böyük riski getməyin, tələskənliyə yol verməyin. Qarşınızda açılan imkanları dəyərləndirin. Tələsik qərarlara imza atmayın. Xestekte də artıq problemlər yaranacaq. Maliyyə məsələlərinə xüsusi fikir verin. Gün maraqlarınızı bölüşən və planlarınızı təsdiqləyən insanlarla insiet üçün münasibdir. Birgə hərəkətlərdə onlarla asanlıqla razılaşa, lazım olduqda ağıllı məsləhət və real kömək ala bilərsiniz. Əvəllər demək olar ki, formal xarakter daşıyan münasibətlər daha rahatlaşacaq və istəsəniz tezliklə məhriban xarakter alacaq. Əvvəllər sizi və yaxınlarınızı çaşdıran bəzi məsələləri həll etmək mümkün olacaq. Uzaqdan gələn xoş xəbərlər, çox düşünmədən razılaşdığınız təkliflər də istisna edilmir. Pul baxımından şanslısınız olacaqsınız. Əhəmiyyətli bir razılaşmaya imza atacaqsınız. Qazancınızın artacağı bir gün olacaq. Yaxın ətrafınızla birlikdə olacaqsınız. Buğa Günün başlanğıcı bəzi kiçik çətinliklərlə yanaşı, dərhal həllini tələb edən tapşırıqlar da gətirə bilər. Sizi tərcibləndirməyəcəklər. Vəziyyəti tez bir zamanda istiqamətləndirəcəksiniz, nəticə əldə etmək üçün nə etmək lazım olduğunu başa düşəcəksiniz. Uğurunuz başqaları tərəfindən qeyd olunacaq. Ola bilər ki, tezliklə onlardan maraqlı təkliflər alacaqsınız. Günün ikinci yarısı çox uğurlu olacaq. Çox güman ki, son zamanlar ciddi narahat olduğunuz problemləri həll edəcəksiniz. Sizin üçün xüsusilə əziz olan insanlarla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Diqqətinizi bir məqsədə yönəldin, çünki bu gün möhtəşəm planların reallaşdırılması zamanı deyil. Ətrafdakılarla bu gün yaxşı anlaşmasanız da, bəzi problemlərinizin sizin iştirakınız olmadan həllini tapacaq. Etibar etdiyiniz insanlarla planlarınızı müzakirə etmək faydalı olacaq. Xoşaq gəlməs anlardan və səhflərdən qaçaraq planınızı həyata keçirməyin nə qədər asan olduğu sizə aydın olacaq. Köhnə yaradıcılıq planını həyata keçirməyə başlayan və ya çoxdan maraqlandığı şeyi öyrənməyə başlayan insanlar üçün yaxşı gün olacaq. Həm dostluq, həm də romantik münasibətlərin başlayə biləcəyi qeyri-adi görüşlər, tanışlıqlar mümkündür. Bu gün siz təcrübəli dərəcədə həvəsli olacaqsınız və başınızı tamamilə etirə bilərsiniz, amma peşman olmayacaqsınız. Cəhdləriniz boşa getməyəcək. Xarici mühitdən sizi bir çox mövzuda dəstəkləyənlər olacaq. Özünüzü şanslı və xoşbəxt hiss edəcəksiniz. Əkizlər. Çətin ki, bu gün həyəcan və narahatlıqlardan tamamilə qaçmaq mümkün olsun. Əsasən onlar iş, işgüzar münasibətlər, peşəkar perspektivlərinizlə bağlı olacaq. Unutmayın, alınan bütün məlumatlar təsdiqlənməlidir. Kiminsə sizi qəsdən və ya təsadüfən sizi çaşdırması təhlükəsi var amma müsbət tendensiyaların təsiri də faydalı olacaq. Gün maliyyə məsələlərini həll etməklə böyük sövdələşmələr planlaşdırmaqla məşğul olan əkizlərə xoş xəbərlər gətirəcək. Ailədə xoş hadisələr də mümkündür. Vacib saydığınız işlərin hamısının öhdəsindən gəlmək mümkün olmayacaq. İşdə xırda detalları belə incələyin. Perspektivlər karyera mövzusunda sizi niqarançılıq hissləri bürüyəcək. Ulduzlar bunun əsaslısız olduğunu bildirir. Həddindən artıq işləməməyə çalışın. Bu gün həddindən artıq yüklənmək əhval-ruhiyyənizə və səhhətinizə pis təsir edə bilər. İstirahət etdikdən sonra dərhal daha enerjili və daha şən olacaqsınız. Günün ilk yarısını müsbət emosiyalar bəxş edən fəaliyyətlərə həsr edin və faydalı, lakin çox da maraqlı olmayan hər şeyi bir müddət kənara qoyun. Axşam çoxdan görmədiyiniz insanlarla ünsiyyət üçün əlverişli zaman olacaq. Səhət üçün çoxlu mövzular olacaq. Vacib bir şey öyrənmək imkanınız yaranacaq. Bu vaxt mübahisə edib üzüldüyünüz bir insanla barışmaq üçün də uyğun olacaq. Özünüzü ruhən çox yaxşı hiss edəcəksiniz. Ortak pul yatırdığınız işdə nailiyyətlər olacaq. Gəlirlərinizi artıracaqsınız. Fərçəng. Günün əvvəlində mübahisələrdən qaçmaq asan olmayacaq. Əgər bu zaman vacib işlər planlaşdırırsınızsa, unutmayın ki, çox güman onlarla özünüz məşğul olacaqsınız. Hətta əvvəllər kömək vəd etmiş insanlar da indi çətin ki, sizə dəstək ola bilsinlər. Bununla belə, tezliklə başqaları ilə anlaşmağın asanlaşdığını görəcəksiniz. Sizi daha yaxşı başa düşəcək və daha az tənqid edəcəklər. Günün ikinci yarısı faydalı fəaliyyətlər, o cümlədən digər insanların iştirakını tələb edən tədbirlər üçün əladır. Hər kəslə asanlıqla anlaşa bilərsiniz. Məqsədinizə çatmağa çalışdığınız gündə bəzi niyyətləriniz reallaşmaya bilər. Sizin üçün maraq kəsib etməyən işlə məşğul olmaq məcburiyyətində qalacaqsınız. Mühüm saydığınız işlərdən birini təxirə salacaqsınız. Bu günə planlaşdırdığınız ciddi işlər varsa, heç kimdən dəstək və ya kömək gözləmədən tək başına bunların öhdəsindən gəlməyə çalışın. Həmişə müttəfiqiniz olanlarla belə, birgə hərəkətlər barədə razılığa gəlmək asan olmayacaq. Çoxdan ki dostlar və digər yaxın insanlar öz problemləri ilə çox məşğul ola bilərlər. Bütün bunlar məqsədinizə çatmağınıza mane olmayacaq, çünki siz çox enerjili və qətiyyətli olacaqsınız, boş yerə vaxt itirməyəcəksiniz. Günün ikinci yarısı maliyyə daxil olmaları vəd edir, yaxşı əlaqələrinizin nəticəsi olacaq. Ortaqlıq işlər dövriyəyə girəcək. Yaxın ətrafınızdan dəstək görəcəksiniz. Şifr. İnsiyat əməkdaşlıq başqa insanlarla qüvvələri birləşdirməyi tələb edən istənilən işin birinci yarısına planlaşdırılmalıdır. Başqaları ilə tez anlaşacaqsınız. Yeni tanışlarda nə gözlədiyinizi dərhal anlayacaqsınız və köhnə tanışlarla asanlıqla razılaşacaqsınız. Bununla belə yüksək konsentrasiya təfərrüatlara diqqət tələb edən işlərə diqqət yetirmək asan olmayacaq. Diqqətinizi çox tez-tez yayındıracaqsınız. Gün ortadan sonra çox güman ki, dincəlmək, qayğılardan qaçmaq istəyəcəksiniz. Belə bir fürsət mütləq olacaq. Əgər sizi hansısa qeyri-adi tədbirə dəvət edirlərsə, imtina etməyin, xoş tanışlıqlar mümkündür. Bu gün çətinliklər qaçılmazdır. Gərginlik, narahatçılıq sizi üzəcək. Həyatınızda inqilabı dəyişikliklər etmək niyyətinin zamanı deyil. Yaxşı olar ki, mühüm əhəmiyyət kəsb edən əlaqələri möhkəmləndəsiniz. Gün təlaş və çaşqınlıq gətirəcək. Bəzən onlar sizi ciddi şəkildə bezdirəcəklər. Ancaq belə bir müddətdə kiçik hadisələrə həddindən artıq reaksiya verməsəniz, planlaşdırdığınız hər şeyi, hətta daha çoxunu həyata keçirə bilərsiniz. Sizinlə razılaşmayanlarla mübahisə etməyə dəyməz, tezliklə bəlli olacaq ki, siz haqlısınız. Günün ikinci yarısı birinciyindən daha sakit keçəcəyi üçün konsentrasiya və detallara diqqət tələb edən hər şeyi planlaşdırmağa dəyər. Bu, bəzi səs daxili işlərə, tədqiqatlara və hətta hobbilərinizə də aiddir. İş həyatınızda uğurlar olacaq. Güclü və gözəl əlaqələrinizlə işgüzar əlaqələrinizi gücləndirəcəksiniz. Özünüzü olduqca şanslı və optimist hiss edəcəksiniz. Bu günə bəzi mürəkkəb işlərlə, ciddi məsələləri həll etməklə başlaya bilərsiniz. Necə hərəkət edəcəyinizi tez başa düşəcəksiniz. Seçilmiş istiqamətdə ilk addımları atacaqsınız. Xoş xəbərlər sizi sevindirəcək. Yaxşı fikirlər yaranacaq. Günün ikinci yarısında diqqətinizi onların həyata keçirilməsinə yönəldə bilərsiniz. Heç kim sizə müdaxilə etməyəcək və sizi fikrinizdən daşındırmağa çalışmayacaq. Ancaq kimsə mütləq kömək təklif edəcək və belə insanlarla yaxşı anlaşacaqsınız. Ehtiyatlı olun, yalanların aciz qurbanı olmaq ehtimalı var. Kimsənin sizi idarə etməsinə imkan verməyin. Yaxınlarınızla münasibətləri möhkəmlədin. Ailə üzvlərinin və qohumların dəstəyinə hər zaman ehtiyacınız ola bilər. Bu gün eyni anda bir neçə işi görməlisiniz. Unutmamaq, gözdən qaçırmamaq və qarışdırmamaq çətin olacaq, amma bacaracaqsınız. Bir çox insanlar çoxdan müəyyən edilmiş məqsədə doğru qeyri-adi bir yol tapacaq və ya tanış vəzifələri həll etməyinə qədər asan olduğunu başa düşəcəklər. İş üçün gözəl ideyalar da olacaq. Tezliklə siz onları həyata keçirə biləcəksiniz. Gün həm yeni tanışlarla, həm də yaxınlarınızla münasibət üçün əlverişli olacaq. Sizdən tamamilə fərqli insanları nə qədər yaxşı başa düşdüyünüzə təəccüblənəcəksiniz. Gediga də və parlaq romantik hisslər istisna edilmir. Gözəl əlaqələr və enerjinizlə özünüzü buludların üstündə hiss edəcəksiniz. Bir səyahətdən fayda görəcəyiniz ehtimal olunur. Yaradıcılıqla bağlı işlərin görünməsi üçün münasib bir gündür. Tərəzi. Eyni anda bir neçə şey görməyə hazır olun. Bu gün planlaşdırdığınız hər şeyə edə biləcəksiniz. Ola bilsin ki, ən yaxın insanlardan birinin sizin köməyinizə və dəstəyinizə ehtiyacı olsun. Bu çox tərəzilər də gündəlik məsələləri, mühşət problemlərini təcili həll etməli olacaqlar. Bütün bunlara görə gün kifayət qədər yorucu olacaq. Ancaq yenə də ondan razı qalacaqsınız. Gün sevgililər üçün vacib ola bilər. Nəhayət onlar uzun müddət gizlətdikləri hissləri barədə açıq danışacaqlar. Əvvəllər sizi üzən və narahat edən problemlər keçmişdə qalacaq. Qarşınıza konkret məqsəd qoyaraq ona çatmağa səy göstərin. Maliyyə məsələlərinə diqqət yetirin. Başqalarının hərəkətlərinə cavab reaksiyası verməyə tələsməyin. Özünüzə yeni məşğuliyyət seçə bilərsiniz. Gün maraqları və baxışları sizinkinə oxşar olan insanlarla ünsiyyət üçün münasibdir. Çox faydalı şeylər öyrənəcək, fikir mübadiləsi aparan, birlikdə həyata keçirəcəyiniz planları müzakirə edə biləcəksiniz. Mübahisə üçün heç bir səbəb olmayacaq, lakin çoxlu xoş anlar olacaq. Cazibədar təkliflər ala bilərsiniz. Əvəllər haqqında çox eşitdiyiniz yerləri ziyarət etmək şansı əldə edəcəksiniz. Kin ortadan sonra çox işləməməyə çalışın ki, bu zamankinin emosional fonu gərgin olacaq və orqanizminiz xüsusilə həssas olacaq. Fasilə verin, bu mütləq sizə xeyir verəcək. Ailə həyatınızda müsbət dəyişikliklər gözlənilir. Evinizə və sevdiklərinizə qarşı həssizlik etməyəcəksiniz. Artıq fərzliklərə baxmayaraq özünüzü xoşbəxt hiss edəcəksiniz. Aqrab. Gün gərgin anlardan məhrum olmayacaq, amma yenə də yaxşı olacaq. İş tapşırıqları gözlədiyinizdən daha çətin ola bilər. Onların həlli çox vaxt aparacaq, çünki bu gün çətindir ki, kimsə sizə kömək etsin. Ancaq bunu özünüz edə bilərsiniz. Son bir neçə həftə ərzində əldə edilmiş təcrübə və biliklər sizə kömək edəcək. Amma şəxsi münasibətlər baxımından gün müstəsna olaraq əlverişli olacaq. Yaxınlarınızla ciddi mübahisələr üçün heç bir səbəb olmayacaq və hər hansı kiçik fikir ayrılıqları yaranarsa, onları necə aradan qaldıracağınızı tez başa düşəcəksiniz. Qətiyyətli olun, xəyallardan ayılın. Reallıqla barışmaq mütləqdir. Problemlərə qarşı müqavimət göstərərkən məntiqli davranın. Əsasız fikirlər söyləməyin faydası yoxdur. Gün gərgin keçəcək. Çox ki man ki bir anda bir neçə işlə məşğul olmalısınız və bu asan olmayacaq. Əlbəttə ki, bunu edə bilərsiniz, lakin bu çox güc tələb edəcək. Buna görə də istirahətə vaxt ayırın. Günün əvvəlində başqaları ilə münasibətlər gərgin ola bilər, fikir ayrılıqları və hətta qızğın mübahisələr də ola bilər. Ən sadə məsələlərdə belə razılaşmaq asan olmayacaq. Ancaq tezliklə vəziyyət yaxşılığa doğru dəyişəcək. Ünsiyyət yenidən sevindirəcək, hamının bəyənəcəyi həll yolu olacaq. Axşam aşiqlər üçün xoş sürprizlər vəd edilir. Şəxsi həyatınızda özünüzü bir çox baxımdan şanslı və xoşbəxt hiss edəcəksiniz. Ancaq ünsiyyətə bağlı işlərinizdə şans sizdən yan ola bilər. Gündəlik işlərə köklənəcəksiniz. Oxatan. Günün əvvəlində diqqətli olun. Bu zaman səhv etmək, sonra peşman olacağınız bir şey söyləmək və ya etmək asan olacaq. Motivləriniz başqalarına həmişə aydın olmayacaq. Ancaq səbir edib hər şeyi sakit şəkildə izah etməyə çalışsanız, münaqişələr yaranmayacaq və dəstək alacaqsınız. Müsbət tendensiyaların təsiri artacaq. Günün ikinci yarısı yaxşı keçəcək. Əhəmiyyətli işlər və yeni təşəbbüslər, eləcə də xoşladığınız insanlarla görüşmək üçün əlverişli olacaq. Bu gün ciddi yeniliklər olmayacaq. Yaxın insanlara yardım edin. Həmkarlarınızın narahat edən məsələləri müzakirə edin. Ailədə səmimi olmağa çalışın. Səbr edin. Bu gün hadisələr istədiyinizdən nəzərə çarpacaq dərəcədə yavaş inkişaf edəcək və bəzi halların öhdəsindən dərhal gəlmək mümkün olmayacaq. Görüşməyə razılaşdığınız insanlar gecikə bilər və bəzi məsələlər qeyri-müəyyən müddətə təxirə salınmalı olacaq. Bununla belə bu barədə narahat olmamalısınız, çünki gün təkcə bezdirici gecikmələr deyil, həm də yeni imkanlar gətirəcək. Şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ehtimal olunur. Yaxın vaxtlarda öz bizneslərini açmağa hazırlaşan insanlar xoş xəbərlər alacaqlar. Ulduzlar qazancınızı artıracağınızdan xəbər verir. Bu səbəbdən əhəmiyyətli iş əlaqələri quracaqsınız. Yaradıcılıqla bağlı işlərinizdə güclü təsirlər özünü göstərəcək. Romantik həyatınızda da işlər rəvan gedəcək. Oğlaq Bu gün sakitliyinizi qorumaq həm şəkildən daha çətin olacaq. Günün əvvəlində emosional fon xüsusi ilə gərgin olacaq. Səbəbini anlamadan bəzi kiçik hadisələri ürəkdən qəbul edə və ya narahat ola bilərsiniz. Hər şeyi bir anda düşünməyə çalışmayın. O halda özünüzü daha inanmalı hiss edəcəksiniz. Gün orta yaxşı xəbərlər vəd edilir. Çox güman ki, onlar ailə məsələlərinə və ya qohumlarınızın narahat edən məsələlərinin həllinə aid olacaqlar. Sevən oğlaqları xoş sürprizlər gözləyir. Eyni vaxtda bir neçə işlə məşğul olaraq diqqətinizi dağıtmayın. Sabahın planını indidən qurun. İşdə fəalət göstərin. Sizə yaxın olan insanların dərdi ilə maraqlanın. Bu gün özünüz və başqaları üçün çox faydalı işlər görəcəksiniz. Son zamanlar hamını əsəbləşdirən məsələləri həll etmək imkanı yaranacaq. Təcrübəniz sizə onları nöqtəsindən gəlməyə kömək edəcək. Onun sayəsində vacib detallara diqqət yetirəcəksiniz. Maliyyə işlərinə qaydasına sala bilərsiniz. Bəzi insanlar böyük alış-verişə qərar verəcəklər. Gün yaxın insanlarla insaniyyət, ailə hadisələri, mehriban görüşlər və romantik görüşlər üçün əlverişli olacaq. Sizə əziz olan insanları mükəmməl başa düşəcəksiniz və onları məmnun etmək üçün mütləq fürsət tapacaqsınız. Bu gün uşaqlarla yaxşı dil tapacaqsınız və həyata müsbət baxışlarla baxacaqsınız. Yaradıcılığa və ya sənətə bağlı işiniz varsa, bu gündən faydalanmağınız məsləhətdir. Dolça. Gününüzü məhsuldar keçirməyə çalışın. Son vaxtlara qədər çox çətin görünən məsələlərdə böyük uğurlar əldə etmək şansınız var. Əvvəllər yalnız qeyri-müəyyən təxminlərlə kifayətlənməyin mümkün olduğu yerdə əminlik və aydınlıq yaranacaq. Dərhal özünüzü daha inanlı hiss edəcəksiniz. Başqaları buna diqqət yetirəcək, onlarla anlaşmaq daha asan olacaq. Xoş tanışlıqlar ehtimal olunur. Tezliklə sizin üçün vacib olan dostluq və ya romantik münasibətlərin başlanğıcı ola bilər. Siz hətta adətən tənqidi yanaşan və yalnız başqalarının çatışmazlıqlarını görənlərdə də yaxşı təsirat yaradacaqsınız. Bu gün inadkarlıq nümayiş etdirməyin, xüsusilə də söhbət əmin olmadığınız məsələlərdən gedirsə. Nigaranlıq, narahatlıq özünü bürüzə verəcək. Gün gərgin keçəcək, lakin siz mütləq bundan həzz alacaqsınız. Uzun müddət bacarmadığınız məsələləri həll etmək imkanı olacaq. Narahatlıq üçün səbəblər daha az olacaq. Özünüzü daha inamlı hiss edəcəksiniz. Son zamanlar xırda şeylərdən narahat olan insanlar gələcəyə böyük nitbinliklə baxmağa başlayacaqlar. Yeni bir iş götürə, sınaqdan keçirərək improvizasiya edə bilərsiniz. Burada şanslı olacaqsınız. Əvəllər heç kimin bilmədiyi istedadlarınız üçün istifadə sahələri tapılacaq. Ev və ailə həyatınızda özünüzü xoşbəxt və şanslı hiss edəcəksiniz. Ailənizə özünüzə arxa dayaq bilərək dincilik tapacaqsınız. Dekorasiya ilə bağlı işlərin reallaşdırılması üçün uyğun zamandır. Balıq. Gün sizi xoş xəbərlər və maraqlı təkliflərlə sevindirəcək. Biznesdə təşəbbüs göstərin, uzun müddət başlamağa cəsarət etmədiyiniz bizneslə məşğul olun. Bu gün çox şey yaxşı bacaracaqsınız. Potensial tərəfdaşlarla görüşlər uğurlu keçəcək. Peşəkar səylərinizə dəstək ola biləcək insanlar sizi dərhal bəyənəcəklər. Günün ikinci yarısı istirahət, dostlarla görüşlər, hobbinizi bölüşən insanlarla ünsiyyət üçün xüsusi bir əlverişli olacaq. Siz nəinki çox maraqlı şeylər öyrənəcəksiniz, həm də gözəl vaxt keçirəcəksiniz. Sadəlöv olmayın. Qərar qəbul edəndə dərindən fikirləşin. Xəyallar alamından ayrılmaq zamanıdır. Yardımınıza ehtiyacı olanlar var, onların maraqlarını nəzərə alın. Əzmkar olmaq faydalıdır. Onun sayəsində bu gün əvəllər demək olar ki, qeyri-mümkün görünən şayə nail ola biləcəksiniz. Siz başqasından nümunə götürməyəcəksiniz. Öz tərzinizlə hərəkət edəcəksiniz. Məqsədə qısa yol tapacaqsınız. Çoxları sizin ideyalarınız və planlarınızla maraqlanacaq. Onların suallarına cavab verməyə hazır olun. Yeni tanışlarla söhbətlər sizi sevindirəcək. Təcrübəli dərəcədə ortaq cəhətləriniz olacaq. Bu gün ortaya çıxan qarşılıqlı rəqəbət hissi sonda sevgiyə çevrilə bilər. Bu gün gözəl təkliflərlə qarşılaşa bilərsiniz. Yoldaşlarınız sizə yeni iş qapıları arayacaq. Problemləri özünüzə dərtd etməyin. Pis günün ömrü az olur. Kanala abunə olub bəyənməyi unutmayın. Həmçinin fikirləriniz bizim üçün çox əhəmilidir.